اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد, السلام عليكم değerli izleyicilerimiz. Bir daha siz azizleri Eşk Vilayeti verilişinde hoş gördük. İmam Hüseyin aleyhisselamın özü, onun yolu, hərəkatı değiştirici bir insanda təğayyür ve təhəbbül yaradan bir məktəb. Ama biz deyirik, İmam Hüseyin aleyhisselam değiştirir insanı. Nədə, hansı cəhətdən İmam Hüseyin aleyhisselam insanın hayatında değişiklikler yaradır? Birinci, ümumiyyətlə insanda değişiklik o zaman baş verir ki, insanın təfəkküründə değişiklik baş versin. Təfəkkür, düşüncə değişmədikcə insan hayatında değişiklikdən söhbət gedə bilməz. Quran-ı Kerim cəhənnəmdəkilərin dilindən belə buyurur, Mülk Suresi 10. ayədə. Ləv kunna nəsmə'u əv nə'qil ma kunna fi əshabis səir. Əgər biz eşitseydi və düşünseydi, cəhənnəm əhlindən olmazdıq. Deməli, insanı cəhənnəmə aparıb salan da onun düşüncəsizliyidir və təfəkkürün yanlış olmağıdır. Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına bir nəfər cavan gəldi. Deyə, Allah, mənə moizə elə. Həzrət ondan şərt kəsdi. Üç dəfə dedi, moizə edirəm, amma qulaq asacaqsan mı? Üç dəfə bəli dedi, Peyğəmbər ondan etiraf elətdirdi qulaq asacağın və sonra buyurdu, bir kəlmə moizə dedi, bir cümlə. İza həməmtə bi əmrin fətədəbbər aqibətə. Görün Peyğəmbər nə moizə edir, bir nəfər müalicə istəyənə bir dənə müalicəvi söz buyurur ki, bərəkətli, gözəl kəlam buyurur. Elə ki, bir işə niyyət elədin, onun aqibətini düşün. Yəni, hətta Həzrətin kəlamında var, mutu qəblə əntə mutu, ölün ölməmişdən qabaq. Ahirət evinə də getməmiş, ahirət evi haqqında düşünün. Peyğəmbərimiz böyle bir işi görməmiş də onun sonunu düşünün. Əvvəlindən onun sonunu düşünün. Dünyadakı bəlaların çoxu düzgün düşünməməkdən irəli gəlir. Səhv düşüncədən irəli gəlir. Hədis var, la ibadətə qət təfəkkur və la ilmə qət təfəkkur, əl fikru miratun safiyyə. Həzrət buyurur, təfəkkür kimi ibadət yoxdur, təfəkkür kimi elm yoxdur və təfəkkür fikir etmək ən saf aynadır. İnsan düşünəndə təmiz güzgüdə necə həqiqəti görürsə, özün, bəli, o cürdə təfəkkür insana düzgün hər şeyi göstərir. Kərbəlada niyə bu söhbəti açdım? Kərbəlada səhv düşünənlər və düzgün düşünənlər oldu. Səhv düşünənlər, Ömər Sədlər oldu ki, bədbəxt elədi onları səhv düşüncələri və amma hürlər, hür dilavər, hür ibn-i Yazid-i Rəyahi bəxtəvər düzgün düşündü və gəldi İmam Hüseyin Sıramın qapısında tövbə elədi. Oğluna o düşüncəsinin nəticəsini oğluna deyir. Deyir, oğul, innə kiramat-ı dünya zailə və əhl-ü dünya rahilə. Oğul, dünyanın gözəllikləri aradan gedəcək və dünya əhli də hamı dünyadan köçəcək. Madəm bu gözəlliklər aradan gedəcək və hamı köçəcək, biz gedək, haqq olan tərəfdə öləy və haqq olan tərəfdə şəhid olaq. Görürsünüz, düşüncə. Peyğəmbərimiz sağlam düşüncə hürri xilas elədi. Səhv düşüncə Ömər Səhədi bədbəxt elədi. Ömər Səhəd rey mülkünün fikrində idi. Bəli, Peyğəmbər sallallahu aleyhi ve sellem axşamlar eləcə də Əli aleyhisselam səmanın altında durub həmişə Ali İmran surəsinin 190-dan 194-də qədər olan ayələrin oxuyardı. İnnə fi xalqı səmavati vəl ərd vəxtilafi l-leyl vəl-nəhar
Li-ayatil-lu'lil-elbab. Həqiqətən yerin ve göylərin yaranılışında, gecə gündüzün müxtəlifliyində ağıl sahibləri üçün ibrət var. 190-cı ay Peyğəmbərimiz Əleyhisselam səmaya baxıb bu ayələri oxuyardı. Niyə görə təfəkkürə o qədər önəm verilir? Peyğəmbərimiz buyurur, təfəkkürü saatin əfdalu min ibadəti 70 sənətin, bir saatin düz fikirləşməsi 70 ilin ibadətindən Allah yanında fəzilətlidir. Niyə? Çünki bir saat düz düşünmək insanın 70 illik ibadətinə səbəb olur. İnsan təfəkkürlə başqa məxluqlardan fərqlənir. Yəni, tutaq ki, düşünməsə, insan yeməkdə, içməkdə, bala verməkdə, nəsil artırmaqda başqa məxluqlarla müştərəkdir. Bir dənə fərqləndiyi təfəkkürdədir. Və təfəkkür insanı ibadətə aparır, düzgün yola çıxardır. Allahın zatı barəsində, indi amma təfəkkürün növləri var. Bəzi təfəkkürlər var, yəni qadağandır. Məsələn, biz Allahın zatı barəsində düşünməyimiz, bizim ağlımızın gücü çatmaz Allahın zatı barəsində düşünmək. Biz ancaq Allahın sifətləri barəsində düşünə bilərik. Desələr, niyə mən Allahın zatı barəsində düşünə bilmərəm? Çünki mənim ağlımın gücü o qədər yox. Məsələn, Allah Teala Quran-ı Kerimdə şəhidliyi barədə ki, وَلَا تَقُولُ لِمَنْ يُقْتَلِفِ سَبِ اللّٰهُ Allah yolunda öldürülənlərə ölü demeyin. Onlar diridirlər və başqa bir ayədə deyir, onlar Allah yanında ruzilənirlər. Amma وَلَاكِ اللّٰهُ تَشْعُرُونَ Sizin ağlınızın gücü çatması şəhid necə dirilir? Mənim ağlım o qədər Allah izin verməyib ki, mən onun diriliyim başa düşəm. Və yaxud da yuxu məsələsi. Mənim ağlımın gücü çatmır Allahın zatı başına düşünmək. Mən bir dənə öz gördüyüm yuxunun hardan gəldiyini, onun mənasını, o nə deməkdir, onu başa düşə bilmirəm. Məsələn, Quran-ı Kerim Yusuf Peyğəmbərin hadisəsini xəbər verəndə bir dənə Misrin kralı 7 il gələcəkdə ölkədə, 7 il sonra ölkədə nə olacaq? Onları Allah Teala yuxuda xəbər verir ona və Yusuf Peyğəmbər onu yozur. Bu nə deməkdir? İnsan yuxuda 7 il gələcəyi görür. Və yaxud da zindandan çıxan şəxslərin başına gələcəyini görür. İnsanın bir də görürsən ki, yuxuda elə şeylər görür, gerçək olur. Əlbəttə bizim indi, məsələn, yuxu ilə İbrahim Peyğəmbər balasını kəsir. Biz günahlarımız bəzən yuxularımızda da bir gerçək olmayan yuxulardır. Əsasən bizim yuxularımız günahkar olduğumuza görə. Amma insan hələ yuxunun nə olduğunu başa düşmür. Allahın zatı barəsində düşünəndə insanın yolu nazar və ağlın gücü yoxdur. İkinci günah haqqında düşünmək. İnsanın, axı təfəkkür, mən dedim, qadağan olan təfəkkürlərdən. Bayaqdan deyirdim ki, təfəkkür, təfəkkür, təfəkkür. Amma indi deyirəm, iki növ təfəkkür qadağandır. Biri Allahın zatı barəsində, biri də günah barəsində düşünmək. Yəni, insan, hey günah düşünə, hey günah düşünə. Hədis buyurur, mən təfəkkərə fil məasi, dəətxu iləyha. Kim günahlar barəsində düşünsə, o günah onunla əl çəkməyəcək, ta onu elətdirməyənə qədər. Bu iki fikir qadağandır. Əgər halımızın dəyişməsini istəsək, gərək fikir edək. Amma necə düşünək? Ümumiyyətlə, sağlam düşüncə nədir? Allahın sifətləri barəsində. Əfzəlül ibadə ət-təfəkkürü fillah. Ən gözəl ibadət Allahın barəsində düşünməkdir. Allahın zatı yox, Allahın sifətləri barəsində. Allahın sifətləri nədir? Cövşən kəbir duasını, əlhəmdə biz qədir gecələrində oxuyuruq. Qədir, o Allahın sifətlərini götürüb onun başına düşünəsən. Rəhman yəni nə? Rəhim nə? Həlim nə? Həlim gec küsüb, tez barışan Allah. Səbr eləyən nə? İnsan düşünərkən nicat tapır. Sözünün mənası budur. Bir misal çəkim inşallah daha aydın olsun. Uhud şəhidlərindən biri var, Əmr ibn-i Cümuh. Allah rəhmət eləsin. Əmr ibn-i Cümuh Uhud müharibəsində Peyğəmbər cihad eləyəndə 3 oğlu gedirdi cihada. Bunun da ayağı şişəsdir. Bu da qılınc bağladı belinə. Dedi, gedirəm döyüşə. Oğullanları, xanımı dedi ki, Əmr də sənin 3 oğlun gedir, sənin boynundan cihad götürülür. Həm də sən şəst adamsan, Peyğəmbər səni istəməz. Dedilər, dedi, yox, mən gedəcəm cihada. Ailə uşaq gəldilər bundan Peyğəmbərə şikayət edirlər. Dedilər, ya Rasulullah, 3 oğlan gedir, özü də şikəstdir.
Bunun oğlu evinde koy bir yer sonrasında kalsın. Peygamberimiz burada emir şəxsdə cihad vacib deyil. Sən getmə. Qayıtdı Peygamberə bir söz dedi. Dedi ya Rasulallah. Bunların ayakları sağlamdır deyə cennete geçsinler. Ama ben topal ayağımdır deyə mənim cennete getməyimə razı değilsin. Da bu söz Peygamberi saxladı. Peygamber burada daha mən əmrə deyə bilmərəm. Əmir də gəldi döyüşə. Oğlunun biri də əmrin müdafiəsində idi, yanında idi. Düz döyüşün ortasına hücum edirdi əmir qoşunun ortasına. Nəhayət özü də oğlu da şəhid oldu meydanda Allah rəhmət eləsin və Uhud'da dəfn oldu. İndi bunun oğlanları qayıdıram bu danışdığım hədis biraz uzundur onu saxlayıram. İndi əmrin barəsində bir hadisəni mövzumuza uyğun hissəsini danışıram. Əmrin oğlanları xanımı müsəlman olmuşdu ama özü müsəlman olmurdu. Bütpərəst idi. Uşaqları buna nə qədər deyirdi, xeyir yoxdur. Bunun bir dənə evdə saxladığı bütü heykəli vardı. Ona ibadət edirdi. Uşaqları o gələnə qədər bütü götürdülər, apardılar, atdılar zibilliyə. Gələndə yolda gördü onun bütü zibillikdədir. Götürdü, gətdi, yudu, qoydu yenə də ona ibadət edir. Sabah lap pis zibilliyə atdılar. Yenə gəldi zibillikdən götürdü, yudu. Üçüncü gün Allah təbarək və təala qəlbinə bir sağlam düşüncə attı, düşündü və nicat tapdı. Gördü, tamam pis gündədir. Götürdü o bütüyü. Dedi, axı sən nə cür Allahsan ki, mən sənə ibadət edirəm. Sən özü öz zibilliyindən xilas edəmirsən. Mənə nə edə bilərsən sən? Atdı qaldı elə zibillikdə. Həmin gün gəldi, İslam'a müşərrəf oldu və o sağlam düşüncə ayıltdı onu. Gəldi Uhud müharibəsində şəhadətə yetişdi. Allah ruhunu şad eləsin. Əbu Şakir Deysəmi gəldi İmam Sadiq Aleyhisselamın yanına dedi, mənə Allahı tanıttır. İmam iman gətirim. Birdən uşaq əlində bir yumurta ilə girdi içəri imamın yanına. Ağa buyurdu, sənə Allah ilə bax bu yumurta da tanıttıracağım. Götürdü yumurtanı, Həzrət onun qabığını soydu. Onun altından bir pərdə, onun altından bir pərdə, o pərdə, ağla sarının arasında bir pərdə, necə olur bunlar qarışır birbirine, bunun içərisindən cücələr çıxır, o rəngləri o yumurtanın içərisində kim vurdu, onun erkək və dişi cinsə mənsub olmağını kim yerləşdirdi orada, Subhanallah, baxın, bir yumurtanı, yumurtada düşüncə ilə bir dənə kafiri imam İslam'a, dinə gətirdi. İnsan düşünəndə nicat tapar. Kör körana heç nəyi qəbul eləmək bizim dinimizdə məqbul deyil. Baxın, ola bilər insanın qəlbinə dini barəsində şübhə düşə. Şübhə düşmək qorxulu deyil. Şübhədə qalmaq qorxuludur. Yəni, insan düşdüyü şübhədən çalışar çıxmağa, öyrənə-öyrənə. Bir cavan gəldi İmam Sadiq Aleyhisselamın huzuruna. Dedi, mən görmədiyimə qəbul eləmərəm. İmam buyurdu, lap yaxşı. Bu aləm hadisdir ya qədim, yəni əvvəldən vardı ya sonra əmələ gəlir. Bu cavan istədi ki, hadis, yəni sonradan əmələ gəlir. Dedi, mən belə desəm imam deyəcək, onda kim yaradı? Tez dedi, qədimdir. Elə bildi imam bunun aciz qalacaq sualı qarşısında. İmam buyurdu, yaxşı. Nə bilirsən qədimdir? Sən deyirsən, aləm qədimdir. Nə bilirsən qədimdir? Vardın, o aləmlə vardın, görmüşdün aləm qədimdir. Axı deyirsən, görmədiyimə inanmıram. Bu cazibə qüvvəsi, bu ağıl, biz bunları görmürük. Elə hər görmədiyimizə yox deyə bilərik. Tez bu cavan bu sözlə ilişdi və iman gətirdi. Düşüncə ilə. İkinci düşüncə, sağlam düşüncə və bəyənilmiş düşüncə, ölüm haqqında düşüncədir. İnsan ölüm haqqında düşünməyi insanı fəsadlardan və günahlardan saxlayır. Əli Aleyhisselam Süffeyn'dən qayıdanda durub qəbristanlıqda deyir, adam gərək ölüm haqqında düşünə. Ey ya əhləl beytil muhşə, ey qorxulu evin sakinləri, İstəsəm sizə dünyadan xəbər verəm. Bilin, dünyadan üç dənə xəbərim var sizə. Qalan miraslarınızı böldülər. Evinizi, mülkünüzü böldülər. Hər birimizə aid. Əziz dəyizlərimiz. Mülkünüzü böldülər. Evlərinizdə başqaları yaşayır.
Yoldaşlarınız da başkaları ilə evləndi. Sizə bu dünyadan sizə bir yaxşı xəbər verəməyəcəm. Amma sizdən xəbər alsam, sizdən mənə bir söz deyə bilərsiniz. Deyə bilərsiniz, burada insana təqvadan, salih əməldən başqa heç nə kara gəlmir. Siz mənə bu söz deyə bilərsiniz. O qədər qəflət bugün cəmiyyəti tutub, qəbir qazan, ölü bastıran, ölümdən xəbəri yoxdur. Düşünmür ölümün barəsində, əzlərim. Mən burada bir dənə haşiyə çıxıram. Həmişə bunu mənbərlərimdə deyərəm, o qədər canıma yatıb bu söz. Gəncədən bir, bizim qədim Gəncəmizdən Stalinin vaxtında bir Həsən Xan adında şəxs bir məqalə oxudum, orada yazılmışdı. Mədəniyyət naziri işləyib Azərbaycanda. Stalin məlun Moskvadan fərman verəndə ki, Azərbaycanda məscidlər uçurulmalıdır. Həmin Mədəniyyət naziri Həsən Xan mərhum Stalinin qarşısında bir təkliflə çıxış edir Mərkəzi Komitə qarşısında. Deyir, bu məscidlər hazır obyektlərdir, binalardır. Gəlin bu məscidləri uçurtmayaq. Bunları çevirə eləyək dövlət obyektləri. Ambar, kitabxana, baxça, klub, bax belə bir şey eləyək. Yaşlılarımız Sovet hökumətinin vaxtında məscidlərin o cür olmalarını görüblər. Deyir, beləliyə Stalin bəyənir və Azərbaycanda bu rəhmətliyin fəaliyyəti nəticəsində 4000-dən 8000-ə qədər məscid uçurulmaqdan xilas olur. Amma Şuşalı Sovet hökuməti lənətə gedəndən sonra Azərbaycanda məscidlər öz məscidliyinə qayıtdır. Məscidləri bağlayamadılar Şuşalı. Sovet hökumətinin öz qapısı bağlandı. İmam Hüseyin Əleyhisselamın qapısını bağlayamadılar, öz qapıları bağlandı. Nəysə sözüm onda yoxdur. Onun eşitdiyinə görə bilmirəm hansı tərəfdədir, amma Nardalanda xanım Rəhimənin qəbrinə yaxın bir yerdə deyir, köhnə bir qəbirdir. Onun qəbir daşına, həmin rəhmətliyin qəbir daşına köhnə əlifbeylə belə bir söz yazdım. Nə baxırsan mənim kimi, mən də baxardım sənin kimi, olacaqsan mənim kimi, baxacaqlar sənin kimi. Ölüm əgər olmasaydı insanın qarşısını, İnsan vəhşiliyinin qarşısını heç nə ala bilməz. Ona görə ölüm haqqında düşünməliyik. Dünya o qədər bir vəfa dünyadır. Öz balamızın əli ilə bizi qəbrə qoyur. Oğlu gəlsin, kişini, qadını qəbrə qoysun. Dünya orada bizi başa salır ki, zəhmətlə böyütdüyün balon qabaqdan cənazəyə oğul girsin. Alır çiyinini, aparır, öz əli ilə qoyur qəbrə. Bu dünyanın nəyinə etibar edir? Ma əsifu minə dünya min da əzrət buyurur. Necə bir evi tərifləyim ki, fi həlaliha hesabun və fi haramiha əzabun, yəiqabun. Onun həlallarında hesab var, onun haramlarında iqab var. Subhanallah, bu dünya əzrət buyurur ki, miskinun ibn Adəm, Adəmin oğlu yoxsuldur. Niyə görə? Əzrət buyurur ki, tuğlimuhul bəqqə, Tuntinuhul harqa, təqtuluhul şarqa. Onu birdən ağcaqanlar da əziyyət verir. Ay balam, setka vurun pəncərələrə. Ağcaqanat dərmanı alın, gətirin. Balaca ağcaqanat bu boyda insanı zəlil eləyir. Təqtuluhul şarqa. Öz ağız suyu adamı boğub öldürə bilər. Geçsə nəfəs boru öldürər. Və tuntinuhul harqa. Öz tərin insanı mənfur eləyir. Əleyhisselam buyurur. Çox yoxsulu. Həzrət buyurur, insan ona görə yoxsuldur ki, məktul əcəl, məknunul iləl, məhfudul əməl. Həzrət buyurur, xəstəliklər nə hat olunub insan? Dünyada nə qədər xəstəliklər var, hər biri, hər birimizi tuta bilər. Və əcəli gizlindir insanın, əməlləri yazılır insandan başqa, danışığı, hərəkəti, hər nəyi insanın yazılır. Bu qədər biz ölüm bizə kölgəmiz qədər yaxın olduğu haqqında niyə ölüm haqqında düşünməyək? Ən gözəl zikr zikr əfzalu zikr zikrul maut ən fəzilətli zikr ölümü zikr eləməkdir ki ölümü zikr eləyəndə insan günahlardan çəkinir. Öləcəm onu bilək. Ölüm unudulanda günah cəmiyyəti bədbəxt edir. Bugün üzr istəyirəm ana bacılarımdan çox
Berbat bir ülkemizde cehim nümayiş ettiler. Ne bizim milli mentalitetimize, ahlakımıza, geçmişimize, bugünümüze, ne dinimize yaraşmayan tərzdə cehim nümayiş ettiler. Xüsusən kadınlar, özür istəyirəm. Şiddetli şekilde çılpaqlaşma gidip, ama bir adam ölende onun kəfəninin ayağından bir karış açık kalsa ve kəfəninin bir karışını koymasan, o ölünün sahipleri orada mollanı, o kəfəni bükəni öldürür ki, benim ölümün ayağı niye çölde kaldı? Ölü olandan sonra ayağının çölde kalmasına razı değilik. Nece bu dünyada o hanımın belə deyək, çılpaqlığına biz göz yumaq? Axı bu kadınlar cemiyetin analarıdır. Biz Hristiyan değiliz, biz Yahudi değiliz, biz bütpərəst değiliz. Bizim evimizden çıkan gerek çılpaq çıkmasın, əziz əyizlərimiz. Qiymetli eşyalar örtülü olur. Kadınlar bizim için kıymetli varlıklardır. Onu açık saçık edip özce gözlerin karşısında gerek razı olmayaq kadınlarımız elə görür. Kadın özü öz kıymetin bile. Eğer güzelliği aktarsalar, görürsünüz yazda ağac payızdakından güzel olur. Payızda çılpağıdır, güzelliğini itirir. Ama yazda ceyimli ağac güzel olur. Eləcə də kadın hicabı ilə, ceyimi ilə gözəlləşir. Müasirliği aktarsan, özür istəyirəm. Allah mal heyvana libas vacib eləməyib ki, paltar vacib eləməyib ki. Onda heyvanların əyində libas yoxdur. Onda həm müasir olardı. Biz qədim barbarlar kimi meşədə yaşamırıq ki, bir yarpaq, özür istəyirəm, asaq onunla dolanaq. İndiki zaten libaslar həmin yarpaqları bənzədir. Yavaş yavaş kişiler zırh şalvar, oradan qaşaldırma, ne bileyim, özür istəyirəm, şalvar qısa aldı, geldi, şort vəziyyətinə düşdü kadınlar. Bu bizim dərdli yerlerimizdir ki, gerek biz bugünler bunları hatırladık, öləcəyik, öləcəyik ve Allah bunları bizden hesap çekəcək inşallah. İmam Hüseyin Aleyhisselam Ömer Sədlə ilk cümləsi bu oldu. İttəqillâhəlləzî iləyhim əduk. Kərbəla dərslərindən söhbət edirik. İmam buyurdu Ömer Sədə, qorxu Allah'tan ki, qayıdışın ona tərəf. Öləcəksən ve ona hesap verəcəksən. Ölün ölməmişdən qabaq Peygamber nəyə buyurdu? Yəni bir qabaqdan məni, adıca bir dənə səfərə, bir 100 kilometrelik səfərə çıxanda, gece onun fikrini edelim. Sabah neçede gideceğim, kimle gideceğim, ne söyleyeceğim. Kabağda görürüz, biz öz elimizden dəfn edirik. Biz ölende ne cevap vereceğiz Allah'a? Üçüncüsü, nimetler barisinde düşünmek. İnsanı değişer düşünce, Er-Rahman suresinde 31 defa Allah-u Teala nimetleri hatırladır ve bizi düşünceye dəvət edir ki, nimeti tanıyaq ve nimet sahibini tanıyıb, o nimetlerin müqabilinde ona şükür eləyək. Burada aziz tamaşaçılarımız, izleyicilerimiz, vaxtımız burada sona çatdı. İnşallah Allah nəsib eləsə, gələn verilişimizde elə buradan devam eləyək ki, inşallah görək nədə düşüncə və təfəkkür insanı belə deyək, inkişafa aparır və aqibətin xeyirləyir. Allah bizi sağlam düşünüp, sağlam əməl eləyənlərdən, dini danışanlardan yox, dini yaşayanlardan qərar versin inşallah. Allah hamdlerimize çıla görmekten, Allah zamana imamın zuhurun təcil, bizi o zuhur əməli şəkildə hazır onlardan qərar versin inşallah. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuh. Allah'ın amanında olasız həmişə.